Şamaxı Həmiyyə Qonaq kənd avtomobil yolunda qəza baş verib. Şamaxı rayon Həmiyyə kənd sakini 1954-cü il təvəllüdlü Abdullayev Mirbaba Yusif oğlunun idarə etdiyi Hyundai Tucson markalı minik maşını yoldan çıxaraq yolun kənarındakı elektrik dirəyinə çırpılıb. Qəza nəticəsində sürücü və onun ailə üzvləri, həyat yoldaşı 1963-cü il təvəllüdlü Abdullayev Şahnaz Müridxan qızı, 1955-ci il təvəllüdlü Abdullayev Şəbnəm Mirbaba qızı yaralı. Hər üç şəxs müxtəlif bədən xəsarətləri ilə Şamaxı rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Vəziyyətləri orta ağırdır. İlkin məlumatlara görə sürücünün sükan arxasında yuxulanması qəzaya səbəb olub. Faktla bağlı araşdırma aparılır.